Amerika Birləşmiş Ştatları Dövlət Departamenti Gürcüstanı xarici təsir qanununa etiraz edənlərin məruz qaldığı fiziki hücumlarla bağlı hərtərəfli araşdırma aparmağa çağırıb. APA-nın Tbilisi müxbiri xəbər verir ki, bu barədə ötən gün Dövlət Departamentinin mətbuat katibi Matthew Miller gündəlik brifinqdə bildirib. O, Amerika Birləşmiş Ştatlarının qanun layihəsinə etiraz edənlərə qarşı fiziki təzyiqlərin artmasından xəbərdar olduğunu deyib. Biz qanun layihəsinə etiraz edənlərə qarşı əməllərə, qanun layihəsinin irəli aparılmasına dair fəaliyyətlərə görə dərin narahatlıq keçiririk. Biz vətəndaş cəmiyyətinə, müxalifət fəallarına və jurnalistlərə qarşı təqib və fiziki təzyiqlərin artması ilə bağlı xəbərlərin artmasından xəbərdarıq. Biz bunu qınayırıq və tam, müstəqil və vaxtında araşdırmaya çağırırıq, Miller deyib. Matthew Miller Amerika Birləşmiş Ştatlarının Gürcüstanla 30 ildən çoxdur ki, əməkdaşlıq etdiyini və bunun davam etdirilməsini istədiyini qeyd edib.